Azərbaycan cəmiyyəti bir qədər qarışıqdır. Bir tərəfdən Rus zülmərabları narahatlığı var Azərbaycanda. Eyni zamanda hüquq mühafizə orqanları əməliyyatlar keçirir, vəzifəli şəxslər həbs olunur. Bunlardan biri də mətbuat sahəsində uzun illər rəhbərlik etmiş şəxslərdən biri deyək əslində. Onlardan biridir və onu da bəlli olur ki, milyonları talayıb və israf edib. Ola bilərmi ki, rüşvətin, korrupsiyanın bu qədər geniş yayılmasında sizin kimi ziyalıların da bir günahı var ki, bəlkə cəmiyyətdə bunu doğru aşılamamışsınız, bu rüşvətin, korrupsiyanın nə qədər ziyanlı bir şey olmasında? Mən elə bilirdim ki, bu işin bir özü gəlib bizə çıxacaq. Əlbəttə, bu korrupsiya çox ciddi faktdır və sizə deyim, mən həmişə deyirəm, bu ülkənin 3 ciddi problemi var. Bunun birincisi korrupsiyadır. İkincisi qeyri-peşəkarlıqdır. Üçüncüsü cəmiyyətin oxumamaqdır, bilgi almamaqdır, beyni işlətməməkdir. Korrupsiya uzun illərdir. Nə qədər deyilir, danışılır, amma yenə də sistem işləyir. İnsanlar dövlət büdcəsini talamaqdan hələ ki zövq alırlar. Məsələn, indi bu siz dediniz ki, Kivət Dəstək Fondu, prokuratura məlumatlarını oxuyanda da meyrətə gəlir ki, yəni necə ola bilər ki, bu rahatlıqla siz dövlətin büdcəsini talayasınız. O yerə ki, 2000 manat deməli, kirayə pulu ödəmiyorlar, siz 12 min ödəyirsiniz. O 10 min ara gedir və bu hər ay olur. Hər ay olanda bu ildə 120 min olur. Təkcə bir əməliyyatdan aparlandı və ya jurnalistlər üçün tikilənir. Ən ucuz material, yəni ən keyfiyyətsiz material. Yəni, bunlar hamısı insanların düşüncəsində inamsızlıq yaradır dövlətə qarşı, hakimiyyətə qarşı. Ona görə bu cür faktların meydana çıxarılması əksinə, yəni göstərir ki, hakimiyyət, dövlət yerindədir və bu cür adamlarla deməli, haqsabı çürüdür. Yəni, onları cəzalandırmaqla başqalarına da dərs vermək istəyir. İndi düzdür, belə fikirlər də var ki, bunlar bir görüntü yaratmaqdır filan, amma yox, bəzən də deyirlər ki, balığın balacasını tuturlar, amma balinalar arxada qalır filan. Bu fikirlərdə də həqiqət var. Amma o ki, qaldı, məsəl üçün, bu cür faktların baş verməsində ziyalıları ya kimisi günahlandırmaq, mən elə gəlir ki, bu doğru yanaşmadır, amma ədalətli yanaşma deyil. Ona görə də bizim gücümüz nəyə çatır deməyə. Yəni, vaxtında biz bu deyildik, amma kim idi bu sözlərə qulaq asan? Mən öz payımə bilirəm ki, 2 il qabaq, 3 il qabaq bu faktları deyildik. Mən yadınızda deyə yox, 2016-cı ildə biz ASTV-nin rəhbəri ilə bağlı, onun yaramazlığı ilə, yəni işə yaramamağı ilə bağlı, oradakı deməli, ciddi maliyyə pozuntuları ilə bağlı, idarəçinin aşağı səviyyədə olması ilə bağlı ciddi yəni, bir çıxış elədik. İctimaiyyət də gördü bunu. Nə elədilər? Bizə qarşı böyük kampaniya aparmaq, nə bilim, böyükdən, gözdən salma, belə dünyada itham qalmadı bizim ünvanımıza deyərlər və s. Amma gec də olsa müəyyən qədər nəticəsi oldu. Yəni, ictimai fikrə bu mesaj ötürüldü ki, yerində olmayan adamların, qeyri-peşəkarların, dövlətin bir nömrəli deməli, ideoloji strukturunun sükanı arxasında əyləşmək cəmiyyətə çox ciddi ziyan vurur. Beləcə də o hakimiyyətdə informasiya işi ilə məşğul olan sahə ciddi ziyan vurur. Eləcə də bu KİRDF ilə bağlı biz təxminən 2018-ci ildə bir 5-6 nəfər media adamı bir media klub yaratdıq. Burada bir medianın vəziyyəti ilə bağlı məsələləri müzakirə elədik. O cümlədən də KİRDF-də KİRDF-nin Azərbaycan mətbuatı üçün ciddi bir problem olduğunu dedik. Dövlətdən ayrılan vəsaitlərin elə belə xeyriyyəçiliklə qəzetlərə paylanması filan, özdə bu qəzetlərə pullar paylanır, onun kim bəhrələnir? Elə bir sonraki jurnalistlər, əməkdaşlar bəhrələnir? Xeyr. Bundan birinci növbədə media kapitanları deyilən o birinci şəxslər daha çox faydalanır. Bu məsələn, mətbuata deməli, dövlət dəstəyi maliyyə cəhətdən olmalıdır. Niyə mətbuat üçün azad bir iqtisadi bazar yaradılmır ki, mətbuat özü reklam hesabına maliyyələşdirsin? Ümumiyyətlə, medianın heç bir dövlət qurumu maliyyələşdirə və yaxud onu tənzimləyə bilməz. İndi bu teleradio sahəsində bu dünyada mövcud bir praktika var. Bunu eləyirlər, məsələn, Amerikada da
Federal Rabitə Komissiyası var. O deyək ki, tənzimləyir. Nəyi tənzimləyir? Tezlikləri. Nəyi tənzimləyir? Məsələn, Böyük Britaniyada olan şura. Yəni, məsələn, tutaq ki, idman kanalı var. Amma idman kanallaşmaq istəyən adama təklif edirlər ki, sən idman kanalı yox, tutaq ki, bir uşaq kanalı aç, bir marifçilik kanalı aç, bir mədəniyyət kanalı aç, bir təhsil kanalı aç. Va bu cür deməli, budur tənzimləmə deyəndə. Yəni o rəngarəngliyi təmin etmək baxımından bu tənzimləmə var Teleradio sayəsində. Bizdə matrişi olan kimi təxminən yəni o da o funksiyanı yerinə yetirir. Amma media, yazılı media xüsusən bu heç bir tənzimləməyə deməli məruz qala bilməz. İndi bu KİLTİF-in bazasında yaradılan media inkişaf agentliyi, biz də bu barədə ümidlə danışırıq. Niyə? Birinci növbədə mən nəzərdə tuturam ki, onlayn media sayəsində hüquqi qanunvericilik baxımından müəyyən deməli, tənzimləmə aparmaq olar. Nədir bu? Çünki o sayədə böyük xaos var. Yəni, bir adam, bir saytlar, bu saytların əksəriyyəti dönüb olub alqarqların əlində müharibə vasitəsi. Bir-birindən qisas almaq, bir-birinin əleyhinə yazmaq, böhtan kampaniyası aparmaq, ləkələmə kampaniyası aparmaq. Bir adamın bəzən 5-6-10 saytı olur, necə ki, vaxtı ilə qəzeti qeydiyyatdan keçirdilər. Bax, bu, deməli, baxımdan əlbəttə mən razıyam, mətbuat azad və müstəqil mətbuat olmalıdır. Yəni, biz birinci növbədə onun iqtisadi müstəqilliyini təmin eləməliyik. Azad mətbuat siyasi cəhətdən azad olur, azad mətbuat da deyil, müstəqil media daha çox iqtisadi baxımdan azad olan media müstəqil mətbuatdır. Yəni, belə mətbuat daha çox fayda verir. Baxın, indi bizdə vətən savaşı getdiyi vaxtda, 2-3 ay bundan əvvəl, hansı müstəqil mediaya dünya informasiya agentlikləri istinad edirdi? Turan. Niyə? Çünki Turan müstəqildir. Bütün o indi tutulan dəstə var. Onların adamları, dövlət siyasətinin yönəndə, Əli Həsənov olsun, Ramiz Mehdiyev olsun. Yəni, bunların işi gücü nədən ibarətdir? Bax, o müstəqil səsi boğmaq. Niyə həbs elədilər Mehman Əliyevə? Çünki Mehman Əliyev onların iradəsini qəbul eləmirdi. Ona görə mən isə bilirəm ki, media, bat, birinci növbədə yazılı mətbuat, müstəqil olmalıdır, azad olmalıdır. Müstəqil və azad olanda o cəmiyyətin doğru səsi olur. Yoxsa dövlət ona pul verəcək və o da dövlət nə desə onu yazacaqdır. Siz müharibə dönəminə qayıtdınız. Müharibə dönəmində və ondan sonraki dövr ərzində Azərbaycan mətbuatı nə qədər peşəkar oldu? Yəni, nəzərə alsaq ki, Gəncə hadisəsində Azərbaycan televiziyaları, Türk televiziyalarının yayımlarını verirdilər. Burada bilirsiniz, yəni müsbət cəhətlər də var. Müsbət cəhət odur ki, televiziya, saytlar, bunlarda bir oyanmış, bir tərpəniş hiss olundu. Hadisələri operativ çatdırmaq istəyi oldu. Amma istəklə bir şey bitmir. İstəklə hər şey həll olunmur. Gərək bacarığın, yüksək peşəkarlığın və bir də müəyyən dərəcədə bir azadlığın olmalıdır. Bu azadlıq, bax bu keyfiyyətdə birləşməyəndə siz tamaşaçının, oxucunun zövqünü, tələbini ödəyə bilmirsiniz. Yəni, bəli, tutaq ki, Bərdədə, deməli, Gəncədə baş verən hadisələr zamanı Türkiyə televiziyasının transliyasiyasına qoşuldu bizimkilər. Bunun özü də bir məharətdir əslində sizə deyim. Niyə? Çünki axı bizim televiziyalar, məsələn, AzTV-yə dövlət ildə 30 min, 40 min pul ödəyir. Yəni, bunun maddi texniki bazası o dərəcədə yüksək olmalıdır ki, istənilən yerdə kameranı qoy, çıx efirə. Və bu imkanlar olmalıdır və yəqin ki, bundan sonra onun üzərində işləyəcəklər. Təəssüf ki, bax, o cür operativ hadisələr baş verən anda tamaşaçılar, yəni bizim televiziyalardan, saytlardan deməli, razı qalmadılar. Düzdür, məsəl üçün, ITV operativ şəkildə qoşuldu. Yəni, mövcud texniki imkanlar şəraitində bunu eləmək, bu çevik ağlı işlətmək də bir şərtdir. Amma indi biz bundan sonra, bax, o müharibənin dərslərindən biri də odur. Kütləvi informasiya vasitələri, informasiyanın yayılması, informasiya savaşına, deməli, onun tələblərindən doğan operativlik, dəqiqlik, təhlükəsizlik məsələləri, bunların hamısı istər-istəməz göz önünə gəlir. Yəni, biz bunlardan nəticə çıxartmalıyıq, dərs almalıyıq.
Qulməm, bəs müharibədən sonraki dönəmdə Azərbaycan mətbuatı nə dərəcədə peşəkardır? Peşəkarlıq dövrlərə baxmır. Peşəkar olan müharibədən əvvəl də, müharibənin gedişatında da, ondan sonra da peşəkar şəkildə çatdırır. İntihası məhsədiyim, müharibə dövründə və ondan sonra da bizim medianın qəzet səhifələrində, məsəl üçün, materialların rəngi çoxalıb, bu çox yaxşıdır. Mövzular artıb, müharibədən gələn problemlər işıqlandırılır. Qazilərin, şəhidlərin problemləri, vətəndaş təşəbbüsləri özünə yer alır. Yəni, televiziyada da var, bu qəzetlər daha çoxdur. Mən, məsəl üçün, baxdığım, maraqlandığım qəzetlərdə o rəngi görürüm. Bu çox gözəldir buna. Televiziyalarda da müəyyən bir tərpəniş var. Yəni, nəyisə eləmək istəyirlər, amma onların bu prosesdə nəyə çatmır? Yüksək peşəkarlıq, forma rəngarəngliyi, məzmunun müəyyən interpretasiyadan keçirib çatdırılması, məzmunun cilalanması. Bax, bunların hamısı bizim ümumi mediamızın çatışmazlıqlarıdır. Yəni, niyə bizim, tutaq ki, bu KİV haqqında, daha doğrusu media agentliyi haqqında Prezident fərmanında müəyyən maraqlı ifadələr vardı. Bunun da biri keyfiyyətli informasiya, peşəkarlıq və bundan yaranan vətəndaş məmnunluğu. Yox da bu vətəndaş məmnunluğu biz niyə qıraqda, niyə YouTube kanallarında, niyə xaricdən Azərbaycana yayımlanan deməli, saytlarda ya blogerlərin çıxışlarında həqiqət axtarmalıyıq. Olmaz ki, elə burada bir neçə yaxşı, səviyyəli, müstəqil, bütün parametrləri bilən, peşəkar və keyfiyyətli informasiya verilən kanallar olsun. Məncə, bunun yaradılması həyati zərurətdir. İstəyirsən, 10 dənə tənzimlənmə qurumu yarad. O qurum gəlib jurnalistin əvəzinə və yaxud televiziyanın başında ya qəzetin, saytın rəhbərliyində dayanan adamın əvəzindən işləməyəcək. Ona görə, bax, bu peşəkar vərdişləri mənimsəmək xəbər parametrlərini, xəbər işləmələrini, bunlar hamısını mənimsəmək lazımdır. Bunlar sırf peşəkarlıq məsələlərdir. Qulman, mən istəyirəm siz bu məsələyə toxunarsınız. Azərbaycan vətən müharibəsində iştirak elədi və torpaqlarını işğaldan azad elədi. Növbəti müharibəmiz isə danışıqlar masasındadır. Azərbaycan mətbuatının danışıqlar masasında hər hansı bir rolu varmı, varsa necə olmalıdır? Məncə, medianın burada rolunu şişirtməyə ehtiyac yoxdur. Niyə? Çünki Azərbaycanda bu işin ötəsindən ancaq azad peşəkar media gələ bilər, müstəqil media gələ bilər. Məsələn, tutaq ki, bizdə hərdən bu sülh məramlılar olan ərazidə filan da təxribatla bağlı məlumatlar yayılır. Məsələn, tutaq ki, prezidentlərin Moskva görüşü ərəfəsində, yanvar mövbələri ərəfəsində güya orada atışma, nə bilim, Şuşadakı mövbələri hücum haqqında xəbərlər getdi və bunu bütün saytlar verirdi. Amma tutaq ki, bizim orada istənilən media qurumunun orada nümayəndəliyi olsa, o birbaşa hadisə yerindən məlumatları versə, yəni bu cür şayələrə və təxribatlara ehtiyac qalmaz. Qulman, mən istəyirəm siz bu məsələyə toxunarsınız. Hökumət Qarabağı yenidən quracaq və vətəndaşlar da qayıtmaq istəyir. Hökumətin Qarabağda media siyasəti necə olmalıdır? Misal üçün, ola bilərmi ki, Qarabağda yeni mətbuat ofislərinin açılması üçün hökumət hər hansı bir müsbət addımlar atmalıdır? Mənə deyək ki, bu məsələdə media siyasəti anlayışı biraz böyük səslənir. Media siyasəti bir xəttidir. Yəni, bu Qarabağa, mən nə bilim, Bakıya, Şəkiyə bölünmür. Amma Qarabağla bağlı nə eləmək olar? Əlbəttə, biz mütləq, məsələn, Şuşada, Xankəndində bizim deməli, aparıcı media qurumlarının nümayəndəliyi olmalıdır. Yəni, bunu açmağa nail olmalıdır. Çünki biz o Xankəndində olan insanları da anlamalıyıq. Onlar bizim vətəndaşlarımızdır. Bunların, deməli, bunlarla biz işləməliyik, başa salmalıyıq. Çünki bunlar beyni yuyulub, bunların beyni o qədər zərərli informasiya var. Ona görə mən hesab edirəm ki, bax, o Qarabağda yaşayan vətəndaşlarımız üçün müvəqqəti də olsa, onlar Azərbaycan dilini bilmirlərsə, Rus dilində, anlaya bilər, İrməni dilində radio verilişləri olmalıdır. Yəni, ən aşağısı, yəni bunlar olmalıdır, çap materialı olmalıdır. Bunların mariflənməsi üçün, dünyanın doğru dürüst dərk eləmələri üçün, özlərinin gələcəyi üçün onlara izah eləmək lazımdır ki, Qarabağ ermənilərinin heç vaxt siyasi gələcəyi olmayacaq. Onlar orada heç vaxt nə dövlət, nə bilmək, hansı bir qrup
yarada bilmeyecekler. Hatta Azerbaycan istese bile bunu yani mümkün olmayacak. Ona göre bu cür cehdleri, bu cür Basyaçı muharebelerine gider gençler hayatını verdi. Yani Ermeniler için bu çok mənasız itkidir. Ve ona göre bunları anlatmak lazımdır ki, dünyaya bakmak lazımdır, dünyaya uygunlaşmak lazımdır. Bu cür iddialardan el çekin, miflerle yaşamak olmaz. Yani iqtisadi öz hayatınızı kurun, Azerbaycan'ın imkanlarından istifadə edin, resurslarından istifadə edin. Ona göre bak bu mənada elbette ora yöneli, deməli bizim verilişlerimiz olmalıdır, çap materiallarımız olmalıdır. Mən tərəfdarıyam, yenə də bir müəyyən bir dövr üçün bu uyğunlaşma prosesi gedən müddətdə erməni dilində saytlar filanlar olmalıdır, onlar məlumatlarla təmin olmalıdır. Yəni bu şəkildə olsa əlbəttə deməli bu effekt verə bilər. İkinci bir tərəfdə əlbəttə orada gedən quruculuq işləri geniş şəkildə işıqlandırmalıdır. Media bir projektor kimi işıq salmalıdır ki o deməli quruculuq işlərində korrupsiya faktı olmasın, nöqsanlar olmasın, ədalətsizlik olmasın. İnsanlar bunu görsünlər ki, dövlət bunlara ayırdığı deməli maliyyə öz yerindədir. Yəni qayğı tamamilə deməli tam dəyərli şəkildə ifadə olunur. Və insanlar özü də bir vətəndaş deməli nəzarət olmalıdır. Vətəndaş cəmiyyətiyik biz. Yəni mənə elə gəlir ki, bu addımlar atılsa əlbəttə ki mediamız da olacaq, cəmiyyət də olacaq. Qulam, siz öz çıxışlarınızda, öz fikirlərinizdə Rusiyanın Azərbaycana xeyri verməyəcəyini dilə gətirirsiniz. Yəni, belə bir çıxışlarınız olur. Siz düşünürmüsünüz ki, Qarabağda yaşayan və yaşayacaq ermənilərlə Azərbaycanlar arasında sülhü Rus məramları təmin etsin? Bu, tutaq ki, bəlli bir mərhələdə sülh məramlar deməli, əgər öz mandatlarına uyğun hərəkət eləsələr, bunun faydası ola bilər. Amma ümumən Rusiyanın bu bölgədə sülh məramlı kimi görünməsi bu siyasi riyakarlıqdan başqa bir şey deyil. Niyə? Çünki bu bütün bu işlərin, bu fitnə fəsadların kökündə Rusiya dayanır. Kreml dayanır. Rusiyanın siyasəti dayanır. Pyotr'dan qaynaqlanan o strateji planlar dayanır. Amma bu axı uzun illər ərzində nə Moskviyaya, nə Rus xalqına heç bir fayda vermədi. İndi vagon yardım gəlir. Bunlar hardan gedir? Rusiya büdcəsindən gedir. Niyə? Çünki Rusiya regionda özünün təsir dairəsini saxlamaq istəyir. Bundan həm Azərbaycanın, həm bədbəxt Ermənistanın deməli qalxan altında saxlamaq istəyir, təsir altında saxlamaq istəyir. Ermənistanda da bunu başa düşürlər. Yəni bunlar özləri üçün, öz gələcəklərini müəyyənləşdirmək üçün yəni doğru dürüst qərar qəbul eləməlidirlər. Bu yaxınlarda onların prezidentinin çıxışı oldu. Çox yəni düşüncə etibarilə doğru şeylər deyir. Ki yəni eyfariya bitdi. Ay qələbə, ay Qarabağ. Bunların hamısı bizim prezident demişkən görbəcör oldu. Getdi. Nə etmək lazımdır? Milləti dirçəltmək, xalqı düzgün yoldan aparmaq və onun gələcəyini təmin eləmək lazımdır. Rusiyanın prezidentinin müşavirlərinə birində Amerikada yaşayır İlaryanov. Bu çox ciddi deməli təhlillər verdi və bunun gəldiyi qənaətlərdən biri oldu ki, Ermənistan nə etməlidir indi? İfadəni bu şəkildə işlədi. Ermənistan dünya birliyinin tanıdığı öz sərhədləri çərçivəsində öz gələcəyini qurmalıdır. Yəni o başqalarına ərazi iddiasından əl çəkməlidir, öz xalqının gələcəyini qurmalıdır. Nə Gürcüstana ərazi iddiası olmalıdır, nə Türkiyə ilə tarixi, ənənəvi ədavəti unutmaq lazımdır, nə Azərbaycanın yaxasından yapışıb ərazi istəmək. Bunlar o deməli erməni xalqının faciəsidir. Tarix bu şansı verib sizə, dövlət qurmuşsunuz bizim ərazilərdə, yaşayın, gələcəyinizi qurun. Yəni bu dünyada, bu məmləkətdə, bu Qafqazda dincliyin təmin olunmağına deməli öz tövbənizi verin. Verə bilmirsiniz. Heç olmasa başqalarından əl çəkin. Ona görə yəni, bax bu prosesdə Rusiyanın pozucu, dağıdıcı, məkirli oyunları var və Rusiyanın burada gələcəyi yalnız dava ilə və bu hər üç xalqın aparıcı etnos olan güclərin
ermənilərin və Azərbaycan türklərinin faciəsi ilə bağlıdır. Rusiya buradan nə qədər tez çəkilsə, bir o qədər yaxşı olar. Amma Rusiya biz Rusiya ilə də düzgün siyasət aparmalıyıq. Məmməd Əmir Rəsulzadənin 1918-ci ildə parlamentin açılışında dekabrın 7-sində çox möhtəşəm bir çıxışı var. Deyir ki, Rus xalqı başqadır, Rus hakimiyyəti, Rus dövləti başqadır. Bizim Rus xalqı ilə heç bir ədavətimiz yoxdur. Biz Rus dövlətinin, Rusiya hakimiyyətinin apardığı ziyanlı siyasətə qarşıyıq. Biz həqiqətən Rus xalqı ilə dostuq, çünki birgə tariximiz var bu 200 ilin içərisində. Birgə faşizmə qarşı vuruşmuşuq, birgə çətinliklərdən keçmişik. Amma indi hər kəs öz yolu ilə getməlidir. Yəni, bizə heç kim o mənada ağalıq eləmək iddiasını düşməməlidir. Rusiya hakimiyyətində də bunu anlamalıdırlar. Bir çox siyasətçilər qeyd edirlər ki, Rus sülh məramları bölgədə cəmi 2-3 il qalacaqlar və mandatlarının vaxtının bitməsinə bir neçə il qalmış çıxacaqlar bölgədən. Bu nə dərəcədə inandırıcıdır və razılaşırsanız mı ki, tez bir zamanda Azərbaycan hökuməti Rus sülh məramlarını bölgədən çıxarsın? Dünyada proseslər o qədər sürətlə gedir ki, yəni proqnoz verməyin özü xeyli çətinləşir. Yəni, orada da ağlabatan nüanslar var. Çünki Rusiyada sabah daxili vəziyyət birdən-birə dəyişə bilər və ondan tutaq ki, onun nəticələrindən istifadə eləmək mümkün olar. İkinci bir tərəfdən, Rusiyanın iqtisadi çöküşü hələ qarşıdadır. Rusiyanın, nə bilim, Qarabağa, Abxaziyaya, nə bilim, Dinestriyanı ölkələrə, Kırma, nə qədərsə maliyyə ayıracaqsan, nə qədər insanlara pensiya verəcəksən, nə qədər bunları maddi cəhətdən deməli, şirinikləndirəcəksən yerli hakimiyyətlərə qarşı. Ona görə biz Rusiya ilə də əlbəttə ki, çox ehtiyatlı olmalıyıq. İndi bəzən emosional deməli, yanaşmalar olur ki, belə vurmaq, dağıtmaq, hücum eləmək və s. Mən eləyər ki, burada ən ağıllı variant çox ehtiyatlı və tədbirli olmaq, amma həm də milli heysiyyəti, milli suverenliyi, dövlət suverenitetini qorumaq lazımdır. Yəni, bu xəttlər paralel getməlidir. Rusiya hakimiyyəti bilməlidir ki, Azərbaycan ona düşmən deyil. Azərbaycan yalnız və yalnız öz müstəqilliyi üçün çalışır və Rusiyaya dost münasibəti bəsləyir. Və Rusiya da bundan nəticə çıxardır, öz deməli addımlarını tənzimləməlidir. Təəssüf ki, hələlik Rusiya hakimiyyətinin Putinin beynində yalnız və yalnız imperiya iddialarıdır, yuxarıdan aşağı baxmaqdır, o ölkələri özünün ərazisi hesab eləməkdir. Bu tamamilə yanlış yanaşmadır və bugünkü dünyanın reallıqlarına qətiyyən uyğun deyil.